kərənfili şəhidlər üstə sənin göz yaşların bitməz tükənməz dağla sinəsini ürəksizləri şəhidsiz azadlıq qədrin bilinməz ağla gələn film şəhidlər üstə sənin göz yaşları bitməz tükənməz dağla sinəsini ürəksizlərin şəhidsiz azadlıq qədrin bilinməz şəhidlər ürəklər yarası oldu tarixdə silinməz bir iz qoyuldu şəhidlik qəlblərdə qaladaşıdı igidlik zirvəsi qan yaddaşıdır şəhidlər ürəklər yarası oldu tarixdə silinməz bir iz qoyuldu şəhidlik zirvəsi qaladaşıdır igidlik zirvəsi qan yaddaşıdır bu günləri bilirsiniz Türk Günlük Vətən Müharibəsinin şəhidlərindən olan bizim əzizimiz Ramin balamızın Ağayev Ramin Ağarəhəmoğlunun il dönümü münasibəti ilə yığışmışıq. Allah cəmi şəhidlərə rəhmət eləsin. Xahiş edərdim ilk növbədə Ramin balamız başda olmaqla bütün şəhidlərimizin xatirəsini bir dəqiqəlik sükutla yad edək. Allah rəhmət eləsin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Bu günlər bilirsiniz ki, Vətən müharibəsinin 4-cü il dönümü qeyd olunur. Şəhidlərimizin il dönümləri, anım tədbirləri keçirilir. Və bayaq dediyim kimi bu gündə növbəti tədbirimizdir. Təbii ki, müharibə haqqında, bizim şəhidlərimiz haqqında, onların şücaətləri haqqında, ümumən döyüşçülərimiz haqqında, vətənpərvərlik barəsində bir saatlarla danışa bilərik, bir vətənpərvər insan kimi, illərlə döyüşdə olan insan kimi və uzun illər ictimai təşkilata rəhbəri edən və bu kateqoriyalı insanların arasında olan insan kimi saatlarla sözümüz var danışmağa, amma bugün hava da biraz çiskindir, qonaqları çox yormaq istəmirik. Ona görə bir neçə nəfər istərdim ki, öz ürək sözlərini desin. Bugün burada təbii ki, çəkin zamanımızdır və eləcə də qonaqlarımız da var. İndi onların adlarını bir-bir çəkmək istəmirəm, nə vəzifələrin adını çəkmək istəmirəm. Çünki burada qəlbdən söhbət gedir, istəkdən, şəhid olan məhəbbətdən söhbət gedirsə, burada hansısa vəzifə ad çəkməyə ehtiyac yoxdur. Sadəcə Bakıdan bir qonağımız var, onu demək istəyirəm. Bilirsiniz ki, rəhmətli Yasamay rayon icra hakimiyyətində çalışıb elə müharibəyə gedən vaxtı. Ona görə də həmən qurumdan Yasamal İcra Hakimiyyətinin nümayəndələri buradadır. Turan müəllim başda olmaqla hər birinizi salamlayırıq. Xoş gəlmişsiniz. Həmişə xoş günlərə gələsiniz. Allahdan istəyirəm ki, bir daha elimiz, obamız, vətənimiz, ümumiyyətlə dünyamız, bəşəriyyətimiz müharibə üç sözü rayonumuzun aqsaqqalı Mir Nizami müəllimə vermək istəyirəm. Yox, xahiş edirəm. Həm də bu ailəyə çox yaxın olan bir insan kimi. Mənə ilk dəfə gördür, mən istəyirəm ilə şəhid ailəsinin adından danışam. Hamımıza təşəkkür edirəm, hamımıza minnətdar edirəm. Xüsusilə Yasamal rayon icra hakimiyyətinin nümayəndələrinə, Zülal bəyə, xanıma təşəkkürümü bildirirəm. Çox sağ olun, siz həmişə sayırsınız, il dövründə, adlarında iştirak edirsiniz.
hamıza minnettar. Hər vaxtınız xeyir olsun. Mən də başda şəhid ailələri olmaqla rayon kollektivini, eləcə də rayon zaman hər gün salamlayıram. Malum məsələdir ki, 44 günü vətən müharibəsində çoxlu sayda itkilər verdi. Müharibə varsa təbii ki, qan olmazdı. Zatən şəhidlərimiz olmasa vətən vətən olmaz. Qanlar tökülməsə vətən vətən olmaz. Nə qədər acı olsa da, amma danılmaz faktdır ki, o qardaşlarımızın, qəhrəmanlarımızın sayəsində ərazi bütövlüyümüzü bərpa eləyə bildik. Neçə illərdir ki, həsrətində olduğumuz torpaqlara, eləcə də illərdir şəhidlər qarşısında olan borcumuzu yerinə yetirə bildik. O şəhidli qardaşlarımızın sayəsində mən də başda Yasamal rayon icra hakimiyyətinin, başçı Yaşad müəllimin adına, kollektivimiz adına, Ağa İbramilin ailəsinə, eləcə də digər şəhid ailələrinə, rayon icra başçımızın başsağlığını çatdırıram. Allahdan sizə səbr diləyirəm. Nə yaxşı ki, sizin kimi ailələr, sizin kimi analar, atalar var ki, bizlər də bugünkü gündə bu torpağın üzərində azad firavan yaşaya bilirik. Təşəkkür edirəm, bizlər. Çox sağ olun. Bizim Süleyman balamızın atası Qaray Xazər Baxışa verirəm sözü. Hər birinizi tədbir iştirakçılarının hamısını salamlayıram. Şəhid anaların, şəhid ataların, qonaqların hamınızı salamlayıram. Əvvəl biz həməşə ağlımız kəsəndən demişik ki, may ayı ağır aydı bizim üçün. Ancaq elə oldu ki, müharibədən sonra oktyabr ayı bizim xalqımız üçün ağır aydı. Çünki müharibə başladı. Təbii ki, müharibə başladı. Bizim şəhidlərimiz oldu. Yəni 3000 şəhidimiz oldu. 3000 şəhid verməklə biz yəni torpaqlarımızı işğal altından azad elədik. Yəni bizim 30 illik torpaq həsrətimizə son qoyuldu şəhidlərimiz nəticəsində. Yəni biz müharibəyə qədər biz çox başı aşağı bir xalq kimi olmuşuq. Yəni bizə nətər deyimsə, kənardan baxan çox belə deyək də, həməşə kinayə ilə baxıblar ki, bizim xalqımız, yəni torpaqları işğal altındadır. Yəni biz bu müharibə vasitəsilə torpaqlarımızı işğal altından azad elədik. Və bir qəhrəman xalqın nümayəndəsi olduq. Yəni, xalqımız xalqlar içində seçilmiş bir xalq oldu. Əvvəl biz, belə deyək də, yəni, çox baş aşağı gəzirdik. Ancaq indi biz qürurluyuq. Yəni, şəxsən mən bir şəhid atası olaraq, mən elə evlad şəhid vermişəm ki, o evlad, yəni, tayı bərabər olmayan bir evladdır. Təbii ki, bütün şəhidlərimiz hamısı seçilmişlərdir. Ancaq mən öz evladımı tanıdığıma görə öz evladımdan demək istəyirəm. Yəni, mənim evladım çox nətər deyimsə, mən deyərdim ki, yəni konkret də, mən bütün ailələrə arzu eləyərdim ki, Süleyman kimi, yəni ki, evladı olsun. Yəni, belə bir evladı biz itirmişik. Ancaq belə bir evladı itirməyimizlə bərabər biz bu günləri, yəni mən şəxsən mən özümdən deyirəm ki, mən yəni qürur hissi keçirdirəm. Yəni mən sevinirəm ki, mən Süleymanın atasıyam. Yəni bu torpaqların işğal altından azad olunmasında mənim balamın da əməyi olub. Yəni bu qəhrəmanlıq göstərib. Yəni bu şəhidlərlə biz şəhidlərin hamısı ilə biz fəxr eləyirik. Yəni bilirsiniz nətərdir? Mən bunu demişəm, bir də deyirəm. Azərbaycan xalqı elə bir ki, yenidən format olundu. Yəni, bu müharibə dövründən sonra Azərbaycan xalqı yenidən doğuldu və biz yeni nəslin elə bir nümayəndələriyik. Biz xoşbəxt nəsilik ki, bəli, bu günləri biz bu yaşayırıq, yəni bu günü görmüşük. Yəni, bizim elə bir ki, ömrümüz bu günləri bərəkətli bir ömürdür. Yəni, bizim yaşadığımız ömür hal-hazırda bərəkətli bir ömürdür. Ancaq biz müharibədən əvvəl yaşadığımız ömür nə idi ki, biz yatırdıq, dururduq. Belə deyək, yatırdıq, dururduq. Ancaq indi biz qəhrəman bir xalqın nümayəndəsiyik. Mən buradan üzümü tutub, Ağarəhim qardaşıma üzümü tutub, bir daha Ağarəhim qardaşım mən görürəm də bu 4 ildə Ağarəhim qardaşımı çox yəni ki sarsılıb, yəni barışmır da, hələ də barışmır. Həm əvvəlki Ağarəhim də. Mən üzümü tutub Ağarəhimə deyirəm ki, qardaş, mən belə istəmirəm sən olasan.
Yani sən qəhrəman bir oğlun atasısan, hə? Sən bu günləri ağlamamalısan, sən bu günləri həm gülüb, həm ağlamalısan. Biz gör ağlamıyoruz, valla mən də ağlayıram. Ancaq, yani ki, yani mən elə olur, sevinç, barışmalıyıq biz bununla. Mən əvvəl də demişəm, məsələn, mən Allah haqqı desələr ki, sən, məsələn, kimin oğlu şəhid olmalıdır, qonşunun oğlu şəhid olmalıdır, yoxsa sənin oğlun, mən deyərdim ki, o Allah bilər, mənli deyir. Yani mən qismətdirsə, mənim oğlum şəhid olmalıdır. Belədir də bizim evladımıza qismət imişsə. Yani şükür ilahinin məsləhətinə. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən Allahdan arzu edirəm ki, bu günlər biz şəhidlər şəhidliyini elədi, qəhrəmanlığını elədi, getdilər. Biz bu günləri həyatımızı elə yaşamalıyıq ki, şəhidlərə layiq həyat yaşamalıyıq. Biz hər əməlimizdə, hər hərəkətimizdə fikir verməliyik ki, görəsən şəhid bizdən razıdır. Biz həyatımızı elə yaşamalıyıq, şəhid bizdən razı olsun. Şəhid bizdən razıdırsa, deməli Allah da bizdən razı olacaq inşallah. Allah şəhidlərimizə rəhmət eləsin, qazılarımıza can sağlığı versin. Müharibə veteranlarımız var ki, valla onların da problemləri, o qədər problemləri var. Onlar, mən həmişə deyirəm ki, müharibədə aşbaz işləyən adam, Allah haqqı bir günləri o da müharibə iştirası bir qəhrəmandır. Demək olmaz ki, orada aşbaz olub, onun işi yüngül olub. Yox, hamısı, yəni hamı üçün çətin olub müharibə. Müharibə çətindir, ağırdır. O günü də Allah bizə qismət elədi, gördük də qismətimizdə var imiş. Allah şəhidlərimizə rəhmət eləsin, çox sağ olun. Əziz şəhid ataları, əziz şəhid anaları, bu ay doğrudan da hər birimiz üçün çətin ay oldu. Baxmayaraq ki, torpaqlarımızı biz həm sevindik, azad olunmasında, həm sevindik, həm kədərləndik. Amma bir məsələ var ki, bugün bu şəhid oğullarımız ki var, onlara bu şəhidlik ana bətinində verilib. Və Allah bu günləri sizin kimi valideynlərə can sağlığı versin ki, belə bir oğulların yetişməsində, vətənpərvər olmasında, yetişməsində sizin əməyiniz, xidmətiniz danılmazdır. Bugün biz şəhid Ağa İbrahimi, Ağa Rəhim oğlunun anım günündük. Doğrudan da biz hər gün düşünəndə, şəhidlər haqqında danışanda onlardan ürək dolusu danışırıq. Amma Ramil haqqında danışanda biz gələndə də danışdıq. Həm kədərləndik, həm sevindik. Doğrudan da nəslimizdə Ramil kimi vətənpərvər, insanpərvər mən heç kəsi görməmişəm. Onun hər dəfə mən deyirdim. Deyirdim ki, üzr istəyirəm, İxtiyar müəllimə deyirdim ki, bilmirəm nədəndir, indi demirəm ha, əvvəl demişəm, Allah da şahiddir, özü də şahiddir. Deyirdim ki, görəsən Ramilin gözündə bu kədər nədir? Onun gözündə kədərlik var idi. Amma qəlbi o qədər sevincli idi ki, insanlarla o qədər gözəl rəftar eləyirdi. Bəlkə də mənim oğlum öz əzizini görəndə, yaxın qohumunu görəndə üst tutub gedirdisə, Ramil bizi görəndə, qohumu görəndə biz görmədiyimiz halda bizi dindirirdi. Yəni belə tərbiyə aldı o ailədə. O tərbiyəni bu günləri Ağa Rəhim müəllim, Şəhlə xanım verdi onlara. Doğrudan da şəhidlərimiz hamısı gözəl bir təqdirə layiqdirlər. Biz onların qarşısında baş əyirik. Siz valideynlərin qarşısında baş əyirik. Bugün əgər cəmaatımız, elimiz, obamız bu şəhidləri yad eləyirsə, hər birinizə Allah kömək olsun. Mən hesab eləyirəm ki, bugün dünyasını dəyişən hər bir insan var da, ahirəti var da bunun. Amma hərə bir hadisədən dünyasını dəyişir. Amma bizim şəhidlərimiz vətən yolunda, namus yolunda, qeyriyyət yolunda. Onlar şəhid olublar. Ana bətnindən doğulub dil tutana qədər ana, valideyn o şəhidləri göstərir və onlar haqqında onlara məlumat verir ki, bəli, əgər onlar olmasaydılar biz bu günləri kim idik ki? Biz tapdaq altında idik, biz əsarət altında idik. Bugün onların adları qızıl hərflə tarixə yazılıb. Hər kəs onların qəhrəmanlığı haqqında bugün dastanlar, kitablar, kitaba sığmayan qəhrəmanlıqlar yazır. Allah onların ruhunu şad eləsin. Siz valideynlərə də səbir versin. Biz insanlara da hər zaman, hər vaxt onları yad eləməyi qəlbimizə gətirsin və onları bax belə möhtəşəm şəkildə yad eləyir. Çox sağ olun, təşəkkür edirik. Allah köməyiniz olsun. Hörmətli şəhid valideynlərimiz, hörmətli qazılarımız, qonaqlarımız və anım iştirakçıları, hamımızı salamlayıram. Allahın rəhmət və bərəkəti
dövlətimizin, dinimizin, millətimizin, ordumuzun üzərində olsun inşallah. Müqəddəs üç rəngli bayrağımızı doğma Azərbaycanımızın hər köşəsində, hər bir nöqtəsində dağlandırmalı, bizlərə nəsib eləyən uca yaradana sonsuz şükürlər olsun inşallah. Bu fəxarəti bizə yaşadan şəhidlərimizin ruhu qarşısında baş əyir. Şəhid valideynlərinin əllərindən öpürəm. Allah Teala'dan cəm qazilərimizə şəfa, itkinlərimizin bəyana gəlməsini arzu edirəm, diləyirəm. Bu qələbənin əldə edilməsində Ali Başkomandandan tutmuş sonuncu sıra və əskərə qədər arxada cəbhədə çalışan qardaşlar, bacılar, evlatlar öz minnətdarlığımızı bildirdi. Allah Teala Azərbaycan xalqının bu birliyini, bu vəhdətini dəmir yumruq kimi Ali Başkomandan ətrafında birləşmək necə 44 günlük müharibə ərzində biz bunu gördük. Allah Teala bu birliyimizi əbədi daim edəsin inşallah. Günləri hər şey bitməyir. Ermənistanda müəyyən revanşist qüvvələr daima öz niyyətlərini həyata keçirmək istəyirlər. Onların havadarları günləri güclü sürətdə silahlanma gedir Ermənistanda. Cənab Prezidentin də çıxışında dediyi kimi hər an hər şey ola bilər. Biz hər bir şeyə hazır olmalıyıq. Düzdür, nə qədər danışılsa edəcək, bu tədbirlər hamısı bir təsəlli xarakter edək ki, biz onların acısını unutdura bilmərik ki, bu itki, o evlad itkisi, evlad acısı ağırdır. Onu ancaq itirənlər bilər, başa düşə bilər. Yani biz çalışırız müəyyən qədər onların yanında olmaqla onlara təsəlli verək. Onların o acıları az da olsa yüngülləşdirək inşallah. Biz qarasını üzümüzdən təmizləmək istəyirik. Ona görə bütün şəhid valideynlərinə bir daha belə evladlar yetişdirdiklərinə görə öz təşəkkürümü bildirirəm. Şəhid valideynlərinin də qarşısında alınan Allah Teala cəm şəhidlərimizə rəhmət eləsin inşallah. Assalamu aleykum. Mən də öz növbəmdə 44 günlük müharibəmizdə şəhid olan bütün şəhidlərimizin Allah hamısına rəhmət eləsin. Ağrıhan müəllimdən də uzun illər münasibətimiz olub. Yəni, bugünkü şəhidimiz Ağa İbrahim şəhidimizin 4 il dönümünə yığışmış olub. Əvvəla bayaq söhbətlər olundu. Mən də uzun illər işləmişəm. Bəlkə də bir 22-23 il işləmişəm. Bu bir iki ilə qədər, yəni işləyib davam edirəm öz işimi. Amma mən də şəhidlərimizin, ümumilikdə şəhidlərimiz, qazilərimiz, veteranlarımız, o təşkilatda işləmişəm. Uzun illər işləmişəm, yenə işləyirəm. Bugünkü 44 günlük müharibəmizdən danışıram. İgid oğullarımız, həmin oğullar bizim övlatlarımız yerindədir. Bəlkə də yaşı azdır. Bizim övlatlarımızdan da yaşı azdır. Şəhid analarına, şəhid atalarına başsağlığı verirəm. Əvvəla birinci şəhid qardaşlarımızı fərqləməz birinci Qarabağ müharibəsinə və orada şəhid olmuş bacılarımız da var, bizim analarımız var. Hər birini salamlayıram, şəhid ailələrini salamlayıram, qazilərimi salamlayıram, bura gələn qonaqları salamlayıram. Əziyyət çəkib gələnlər, uzaq yol gələnlər, yaxından gələnlər fərq eləməz. Allah hamısını canı sağ eləsin ki, dəyər verib gəliblər. Kim ki şəhidinə dəyər verir qəlbən, Allah ona dəyər versin. Şəhidlərimizi sevmək qeyrət istəyir, mənlik istəyir, cəsarət istəyir, mərdlik istəyir. Cəsurluq istəyir ki, şəhidi sevə biləsən. Şəhidin il dönümünə, birinci il dönümünə gəlmək lazım deyil, bütün il dönümlərinə gəlmək lazımdır. Fərq qoymaq lazım deyil. Bu birinci Qarabağdır, bu ikinci Qarabağdır, bu aprel döyüşlərində şəhid olub. Bugün bu şeylər çoxdur. Kim ki fərq qoysa, mən hər zaman deyirəm çıxışlarında, o bizim millətdən ola bilməz. Bu fərq eləməz. Yaşından asılı olmaz, şəhid şəhiddir, qazi qazidir. Hamısı bizim üçün eyni ehtiramla, eyni dəyərdə olmalıdır. Həmçində şəhid ailələrimiz. Bugün biz onların qulluğunda durmalıyıq. Biz onların hər zaman öz əzizlərimiz kimi bilib, hər zaman onlara öz valideynimiz kimi, öz şəhidin yoldaşına bacımız kimi, övladlarına öz övladımız kimi görməliyik. O cür dəyər verməliyik. Anasına anamız kimi, atasına atamız kimi dəyər verməliyik. Qəlbən
dəyər versək biz onlara, yəni inanın ki, onlar yaşayacaq. Biz fikirləşmir ki, insanlarımız bu günləri. Dünyanın ahirəti də var, öbürü dünyamız var. Bugün haqqı deyib yaşamalıyıq, düz yaşamalıyıq ki, öbürü dünyada biz o qardaşlarımızın görüşəndə onların yanında utanmıyor. Alnımız açıq olsun onların yanına. Onların yanına şərəfli şəkildə getmək lazımdır. Hər şey dünya malıdır. Bir paltarımızı belə üzr istəyirəm, apara bilməyəcəyik biz öbürü dünyaya. Düzdür, mənim yaşım burada, məndən demək olar, hər kəs məndən yaşda böyüdür. Amma biz o qardaşlarla çiyin-çiyinə döyüşəndə hər şeyi dərk elədik. Həyatın hər bir şeyini dərk elədik. Yəni, onlarla çiyin-çiyinə döyüşmək, bugün burada durub onların yanında danışmaq mənim üçün şərəfdir. Ləyaqətdir. Nə qədər belə danışsam da mənim üçün ağır acılıdır. Çünki hər zaman orada deyirdim ki, mən oradan qayıdacam, bu qardaşlarımla görüşəcəm, dostluq eləyəcəm. Cismən yanımızda olmasan da ruhən hər zaman yanımızdadırlar. Biz onların ruhundan nəfəs alıb yaşayırıq. Onların ruhuna qurban oluruz. Rəhbətlə yaşayarım inşallah. Mən Ağayev Ramili uşaqlıqdan tanıyıram. Həm də ki, biz qonşu olmuşuq, mənə qalxı bir qonşu olub. Həməşə salamlı, kəlamlı gələndə, başdan gələndə, işdən gələndə elə birinci mənə görüşərdi ki, ağa, nə tərsən, belə elə deyirəm, ola, yaxşıya, sağ ol, çox sağ ol, Allah sənə rəhm eləsin. Demək olar ki, qonşuların nüfuzun, hörmətini qazanmışdı. Salamlı, kəlamlı idi. Vətən yolunda getdi, vətən xalqın yolunda getdi. Şəhid oldu. Şəhidlik uzalıq deməkdir. Allah Taala onları öz nəzərində saxlayır, öz yanında saxlayır. Odur ki, bizim də borcumuzdur ki, həməşə şəhidlərə xatirəsini yad eləyək. Çünki onlar bizim bugünkü xoşbəxt həyatımıza, həyatımız yolunda can qoyurlar. Çünki bizim azadlığımız, ölkəmizin azad olması da, torpağımızın azad olması da, Ali Başkomandanın rəhbərliyi ilə Azərbaycan ordusu düşməni torpağımızdan qovdu, Qarabağ azad olundu. Bu, o deməli ki, 200 illik bir tarixə başladı bir Azərbaycanın azad olması üçün. Allah rəhmət eləsin. Mən çox danışaram, ancaq ki, mənim qəhər boğazı boğur ona görə ki, mənlə çox səmimi qonşuydu, yaxşı görüşürdük. Qonşuydu, yaxşı görüşürdük. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Mən də hər kəs salamlayıram. Allah razı olsun. Ağa mənim, sizə sağ olun, çox sağ olun. Gecəli, gündüzü, soyuqlu, isti havalarda şəhid ailələri yanında. Çox sağ olun, minnətdarlıq eləyirik. Bəli, doğrudan da bizim bu 44 günlük müharibədə bizim şəhidlər tarix yazdılar. Onlar Azərbaycan xəritəsini yenilədilər. Mən bu haqda yazılarım da var. Yəni, Ramil balanı mən şəxsən tanıyırdım. Allah ona rəhmət eləsin, bəli, o nur içində yazsın. Ağrəhim qardaş, sizə səbir diləyirəm. Ocağımızın axsaqqalı babalıyam, rəhmət diləyirəm. Mən şəhidlər haqqında yəni, biz çox yazılar yazmışam. Yazmışam ki, Ramiləm, firavanam, bəxtiyaram, vətənimdə qəhrəmanam, məni şəhid doğubanam, şəhidli zirvəsində varam. Sən haradasan, gözəl balam, ağlamasan, gözəl anam. Yerlərdəyəm, göylərdəyəm, mən ruhumla əbədiyəm, mən sizlərlə bir yerdəyəm. Allah şəhidlərimizə rəhmət eləsin, Allah səbir versin və Allah bizə qalan bu ömrü müharibəsiz, xəstəliksiz bizə qismət eləsin. Çox sağ olun, diqqətinizə görə minnətdarım. Var olun. Çox sağ olun. Ağla qərənfilim şəhidlər üstə Ağlayaq qarışsın göz yaşlarımız Baxaraq qan rəngli ləçəklərinə Rahat uyusunlar doğmalarımız Ağla qərənfilim
şehidler üstte ağlayak karışsın gözyaşlarımı. Hörmətli izləyicilər, sizdən xahişimiz bizə dəstək üçün videonu bəyənməyi, paylaşmağı və şərh yazmağı unutmayın. Öncədən təşəkkürümüzü bildiririk.